müəllim kağıza bir axıb təkrar deyir, gör hara yazmışsan bu kağızı. Bu nə kağızı gətmişsən? Dedim, mən şəhid basıcam, heç nəyə gidib çatmadığına görə bir hökumətdən kömək istəmişəm. Saha nəzdə. Saha nəzdə kağız istəmişəm, odalar mənə kömək edib bu kağız yolları bilə bıraq. Başlar ki, bu kağız gəlibsə, sənin dərdin budur. Gid altı çorab giyə qoyaq, o çorabdan sonra 6 ay vaxtı tutarsa, çorabı dəyişəcəksən. Yox çatmazsa, ürəyə çatanda öləcəksən. Ürəyə nə vaxt, damarın ürəyə nə vaxt çatırsa, qan dayanırsa, o vaxtı da çorab dəyişəməyəsən. Hörmətli Mehriban, Mehriban xanım, sizin yaratdığınız Səhiyyə Naziri tərəfindən bizə köməklik olaraq, bacım Novruzov Şəlalə Nərman qızının qıçında problem olduğu üçün Topçubaşov adına xəstəxanaya yönəldildi. Orada İlham adında həkim onun qıçına baxaraq öncə kağızları görən kimi mənə başladı ki, bu nədir? Gör hara yazıb. Dedim, doktor, sən özün niyə gəlmədin ki? Dedim, imkanım olmadı, o yüzdən gələ bilmirdim. Mənə başladı ki, sən gələydin, pul tapıb gələydin, mən baxıydım. Sən kağız lazım idi, canın lazımdır, bacıma sual verdi. O da dedi ki, canım lazımdır. Qızı ortalığa fırlatdı, təzədənlə göndərdi ki, renginə gedin. Renginlə də o şey çox oldu, təzədən qayıtdı bunun yanına, göndərdi bizi rayona yenidən. Üçüncü günü təzədənlən yenə maşın tutub həmin yerə getdi. Orada renginlən çıxdıqdan sonra məni içəri buraxmadılar, bacım özü girdi. İndi o desin, ona nə deyirlər, siz də qulaq asın. Hörmətli Gülənciyev və xanım Mehriban Əliyev. Mən içəri girək kimi İlham bəy həmin kağızı məndən alıb, yenə dedi ki, fırlan görüm, sənin qutunda nə problem var. Məni yenə fırlatdı, mən başa düşmədim, mədim ki, bu hansı kağızdan danışır. Mənə köşkdə sual verdi ki, sənə kağız lazımdır, can lazımdır. Mən də dedim ki, mənə can lazımdır. Dedi, sənə can lazımdır, bəs bu kağız nədir? Dedim, doktor, təsəvvür edin ki, bu kağız yoxdur. Xahiş edən mənə köməli yürür, bilin mənim dərdi nədir, mənim mazı yürür. Başlanır ki, bu kağız olan yerdə sənə can lazımdır. Mən də başa düşmədim ki, bu hansı kağızdan danışır. Akazias bu cibdəki kağızdan danışır. Mən də başa düşməmişəm. Sonra da anlamışam ki, bu cibdəki kağızdan danışır. Ona görə də məni başından eləyib yola saldı. Ki, git 6 ay yaşasın. Git 6 aydan sonra bilərsən. Xahiş edin, mənə kömək edin, mənə dərdimə əlac elətdirəsiniz. 6 ay yaşayarsansa, corabını yenidən təzələyərsən. Gücün çatar deyir, 10 gün iynə vurulmalıdır. Gücün çatarsa deyir, o iynəni vurdurarsan. Çatmazsa,